Akşamınız hayır olsun değerli Kanal 3 izleyicileri. Kanal 3 efirinde 16 Dekabr 2021 yıl tarihinde Sus programının canlı bağlantısıyla karşınızdayız. Bakü vakti saat 21:01'dir. Her vaktiniz, her anınız hayır olsun. 16 Dekabr demiştim. Bugün kardeş Kazakistan'ın bağımsızlık günüdür, müstakillik günüdür. Bu münasebetle bütün Türk dünyasının, ülkelerini, Türk cumhuriyetlerini tebrik ediyorum. Ben düşünürüm ki Türk Cumhuriyetlerinin bir araya gelmesi döneminde bu müstakillik gününün hususi geri olması da vacibdir ve bizim için de bayramdır. Bir daha bütün Kazak halkına, bütün Kazakistan Cumhuriyeti'nin vatandaşlarına bu münasebetle gününüz kutlu olsun dedik. İzleyiciler, bugün biz Brüksel görüşünden sonraki dönem, bak onu değerlendireceğiz. Verişimizi konuklarıyla beraber Soçi görüşünden sonra Brüksel görüşü hakkında biraz pesimist ruhiye var idi cəmiyyətdə. Rusya yine de müdaxil elədi. Bu Brüksel görüşü artık öz önəmlidir ve siyasi kulvarlarda bile bu fikirlerin şahidi olurdu. Ama Brüksel görüşü baş tuttu ve format olarak da sonuç olarak da uğurlu hesab olundu. Yani politologlar, fikir sahipleri tarafından. Bu mövzuya da tabii ki bu vakte de sualınız olacak ama bizim için önemli olan budur. Brüksel görüşünden sonra onun sonuçları Rusya demeli tırnak içinde sülh mramlarının Azerbaycan'dan çıkmasının bir startı olabilir mi? Yani Rusya'nın menteşeden çıkarılmasına bir startı olabilir mi? Bak bu suallara ve diğer suallara ki hususiyle regionla bağlı suallardır, kardeş Türkiye'yle bağlı suallardır. Ve ümumiyyətlə Azerbaycan ve Ermenistan prezidentler, devlet başlarının deyək, təkbətək görüşü perspektivi necədir? Sülh sazişinin bağlanması perspektivi necə görünür? Bütün bunlara cevap tapmağa çalışacağız. Ve bugünkü verilişimizin qonağı iki değerli politologumuz var. Züriyə Qarayeva ve Kemal Əliyev. Her ikisini salamlayıram. Züriyə Hanım hoş gördük. Kemal Bey hoş Hoş gördük her ikinizi. geldiniz. Hoş gördük. Akşamınız hayırlı olsun. Akşamınız hayırlı. Teşekkürler. Teşekkürler. İzleyicilerden xahiş edirəm ki, efiri beğenin, paylaşın ki, daha geniş auditoriya bizi izleyebilsin. Necə başlayaq? Belki hanımdan başlayaq. Yani Buyurun. etika gereği olarak tabii ki hanım Evet. başlasın. Züriyə Hanım, her ikinizin fikrini bilmek istedim önce. Belçika, yani Brüksel görüşünün sonuçları ve Qarabağ. Mesela biz çok dedik, yani savaşın bir ili de keçdi. Yani əskərimizin zəfərdə öz belə deyək, silahla, süngüyle elde ettiği uğuru bir de diplomatik masada onu perçimlemek deyilen bir ifade var. Biz o diplomatik masada ötən bir ildə biraz aksadıq bunu gerek etiraf edək. Ama Brüksel görüşünde sanki bir hərəkətlənmə var. Siz necə değerlendirirsiniz? Sonra eyni sualla tabii ki Kemal Bey'e işləyəcəyik. Buyurun Züriyə Hanım. Teşekkür ederim davetiniz için ve maraqlı sualınız için. Mən de katılıram o fikre. Hakikaten de biz 44 günlük müharibədə öz hərbi gücümüzü ortaya koyduk. Həm ordumuzun gücünü, həm xalq olarak o birlik mənasında o gücümüzü ortaya koyduk. Ama sonraki mərhələdə artık güc verilməliydi diplomatiya sferasına. Ve bu baxımdan da müəyyən meselelerde bəli ola bilər ki, aksaklıklar oldu. Müəyyən meselelerde bəzi geosiyasi reallıqlarla belə desək, ayaqlaşma məsələsi oldu ki, biz 44 günlük müharibədən sonraki dövrdə artıq yerdə qalan problemləri, hansı ki bu müharibə ilə həllini tapmamış məsələlərdən söhbət gedir ki, bu məsələlərin də öz həllini tapması üçün fərqli şeylər gözləyirdik, amma təbiidir ki, bir də bölgədə Rusiyanın varlığı amili var idi ki, bu hər kəsin, yəni cəmiyyət olaraq da hər kəsin düşüncəsində sual işarəsi, bir müəmma yaratmışdı ki, Rusiyanın 200 ildir Qafqazla bağlı siyasəti tarixi bilən hər kəsə məlumdur. Ona görə də birdən-birə yəni müharibənin gedişindən sonra belə desə, yəni Rusiyanın daxil olması bölgəyə, yəni öncədən onsuz da Rusiya biz belə desək 90-cı illərdə onsuz da birbaşa Rusiya ilə müharibəmizi aparırdıq, amma birdən-birə Rusiyanın bölgəyə bu şəkildə müharibə bitdikdən sonra daxil olması hər kəsdə suallar yaradırdı.
Və bu post-münaqişə dövründə də bu maraq toqquşmalarının biz daimi olaraq şahidi olurduq. Çünki Rusiya müharibə bitdikdən sonra tək moderator olaraq, düzdür, Türkiyənin də bölgədə varlığı məsələsi, yəni Türkiyə bölgədə mövcud olsa da, amma müəyyən mənada Rusiyanın daha sərt şəkildə öz dayaqlarını bölgədə formalaşdırması və özünü tək moderator kimi aparma çabalarının şahidi olduq. Və o baxımdan Qərbin hansı manevrlər edəcəyi də bizə maraqlıydı. Və bunu bir müddət öncə Gürcüstan vasitəsilə mina xəritələrinin mübadiləsində müəyyən qədər öz vasitəçiliyini Qərb ortaya qoydu. Və sonradan isə bölgədə bu ard-arda təxribatların baş verməsindən sonra artıq tərəflərdən, yəni həm Ermənistan tərəfdən, həm Azərbaycan tərəfdən, hətta rəsmi səviyyədə də müəyyən bəyanatlar səsləndirilirdi. Rusiyanın belə desə, öz vasitəçilik üzərinə götürdüyü vasitəçilik missiyasını layiqincə yerinə yetirmədiyinə dair. O baxımdan Qərbin müdaxiləsi tamamilə yerində olan bir müdaxilə idi və Qərb bundan bir manevr olaraq istifadə etməyə çalışırdı. Və bu, belə bir anda Rusiya yenə də o siyasi etik qaydaları pozaraq Soçi görüşünü araya saldı və sanki Qərbin müdaxiləsi ilə keçiriləcək o görüşün bir növ ağırlığını azaltmaq üçün, yəni əhəmiyyətini geri plana salmaq üçün Soçi görüşünü keçirdi. Ümumiyyətlə, həm bu görüşdə, həm Soçi görüşü, həm bundan öncəki görüşlərdə hər birimiz daha ümidlə yanaşırıq, o görüşdən sonra nələrin olacağını böyük ümidlərlə gözləyirik. İnşallah ki, bu görüşdə fərqli şeylər, sizin də qeyd etdiyiniz kimi, fərqli bir trayektoriyanın şahidi olarıq, amma ümumilikdə elə Soçi görüşünün özünə də müəyyən qədər ümidlər var idi o baxımdan ki, az öncə qeyd etdim, o Qərbdən Rusiyanın qarşı durması məsələsi, yəni Rusiyanın tək başına bölgədə varlığı Qərbin də müəyyən yollarla müdaxiləsini gərəkdirirdi ki, haradasa Soçi görüşünün də belə bir vaxta araya salınması müəyyən qədər bizdə o vaxtda da ümidlər yaratmışdı ki, bəlkə Soçi görüşündə həqiqətən də bu Brüssel görüşünü geri plana salmaq üçün nələrsə dəyişiləcək, Azərbaycan lehinə ən azından nələrsə baş verəcək, amma təəssüf ki, Soçi görüşünün ardınca düzdür görüşdə müəyyən məsələlər, elə sərhədlərin delimitasiya, demarkasiyasıyla bağlı, nəqliyyatla bağlı bir komissiyanın yaradılması, müəyyən fəaliyyət üçün müddəalar səsləndirilsə də, amma bununla bağlı, ümumiyyətlə, komissiyayla bağlı da hər hansı bir fəaliyyətindən biz xəbərdar deyilik. Yəni, belə bir məsələ gündəmə gətirilmir və Ermənistan da təəssüf ki, bu məsələlərdən hələ də yayınmağa davam edir və bizim üçün önəmli olan təxribatlar məsələsi, mina xəritəsi baxmayaraq ki, verilib və yenə də təkrar olaraq Prezidentin Ağdam üzrə nümayəndəsi də bunu bildirdi ki, xəritələr saxtadır və ard-arda yenə də təxribat baş verdi, yenə də minada Azərbaycan, yəni Daşaltıda Azərbaycanlılar şəhid oldu. Yəni, Soçi görüşündən də biz baxmayaraq ki, ümidlə yanaşırdıq bu görüşü, amma heç bir şeyin, belə heç bir nəticənin şahidi olmadıq. Brüssel görüşündə həqiqətən pozitiv qiymətləndirəcəyimiz məqamlar baş verdi və ümumiyyətlə bu görüş, yəni 15 nəzərə alsaq ki, son prezidentlər arasında təkbətək görüşün keçirilməsi sonuncu dəfə 15 fevral 2020-ci ildə Münhendə baş vermişdi və məhz iki tərəfli görüşün nəticələri tam olaraq dəqiqliyi ilə biz bəlkə ehtimalını verə bilməsək də, amma düz bunu zaman göstərəcək. Amma istənilən halda bu iki tərəf arasında baş verən münaqişədirsə, bu görüşdə də iki tərəfin qarşı-qarşıya gəlməsi, hansı ki, bugünə qədər bu Rusiya tərəfindən bu məsələnin qarşısı alınırdı. Yəni, vasitəçisiz olaraq həm Ermənistan, həm Azərbaycan rəhbərlərinin bir masada əyləşməsi və qarşılıqlı fikir mübadiləsi aparması. Amma ən azından yəni, bu görüşün baş verməsi də bir pozitiv bir məqam kimi qiymətləndirilə bilər ki, yəni, bugünə qədər baxmayaraq ki, qeyd etdiyim kimi Rusiya tərəfindən bunun qarşısı alınırdı. Bu, həm də bir Rusiyaya mesaj idi ki, artıq Rusiyada qəbul etməlidir ki, bu məsələ, bu problem münaqişə Ermənistan və Azərbaycan arasında olan münaqişədir və tərəflər öz aralarında buna qərar verməlidirlər, belə desək. Və Brüssel görüşü necə keçdiyini dəyərləndirsək,
Məsələn, bizim şəxsən mənim özümün gözlədiyim ATƏT-in Minsk qrupu məsələsi idi ki, bu son dövrlər ümumiyyətlə ciddi şəkildə ortaya açılan bir məsələ idi, amma görüşdə ortaya, yəni masaya yatırılmadı belə desək. Yəni Minsk qrupunun adı çəkilmədi ümumiyyətlə. Çünki o 30 illik formata bir növ bu məsələni qaytarmaq bir çabasının da şahidi oluruq. Düzdür, indi Qərblə Rusiyanı müqayisə etdikdə müəyyən faktorlar baxımından deyək ki, demokratik institutlar, təsisatların Qərbdən gəlməsi, azad seçki, ədalətli seçki sisteminin Qərbdə olması məsələsi. Yəni bu baxımdan müəyyən meyarlarla müqayisə etsək, Qərb təbii ki, üstünlük təşkil edir Rusiya ilə müqayisədə ki, Rusiyanın 200 illik Qafqaz siyasəti də bizə məlumdur. Amma bir de bizim Minsk qrupu təcrübəmiz də var. Yəni pozitiv tərəfdən dəyərləndirilir, amma digər tərəfdən bir təcrübəyə də dönüb baxmaq lazımdır ki, 30 illik təcrübəmiz var ki, Minsk qrupu bu məsələnin sülh yolu ilə həlli üçün yaradıldı. Sadəcə olaraq turistik fəaliyyətdən ibarət oldu belə desək bu formatın fəaliyyəti. Ki elə Ukrayna məsələsi ilə də bugün gündəmdə olan məsələlərdən biri də Ukrayna ilə bağlı bu format. Yəni heç bir yəni işə yaramadı bu format. Və yenidən sanki fikrimi bir doğru bağlamağa çalışıram ki, yəni Qərbin müəyyən məqamda Rusiya ilə müqayisədə üstün tərəflərini biz qeyd edə bilsək də, amma mən düşünürəm ki, elə həm Rusiya, həm də Qərb bu məsələdə neytral yanaşmır. Yəni Azərbaycanın haqq işini belə desək açıq şəkildə dəstəkləmir. Ona görə də sanki bir maraq toqquşması da yaratmağa çalışırlar. Necə ki, bunu 2-ci Qarabağ müharibəsindən öncəki periodda icra edirdilər. 2-ci Qarabağdan sonraki period, post-münaqişə dövründə də sanki bu maraq toqquşması ilə bu prosesi biraz daha uzatmağa çalışırlar. Yəni, o 30 illik periodda da əsas müxtəlif həll variantları ilə ortaya atılan məsələlər var idi ki, bunlar... Minsk qrupunun özünün də həll variantları var, paket həlli, dövlət həlli və s. Yəni orada da bir missiya var idi ki, ətraf rayonlar qaytarılır və Qarabağın status məsələsi gündəmdə saxlanılırdı. İndi o həll variantlarında müxtəlif şəkildə, müxtəlif modifikasiyalarla həlli də əli sürülürdü ki, müxtəlif şəkildə öz həllini tapacaq. İstənilən halda status məsələsi var idi gündəmdə. Və yenə də Qərb o Minsk qrupu formatını gündəmə gətirməklə sanki o statusun qüvvədə qalması zamanını sanki uzatmağa çalışır. Baxmayaraq ki, görüşdə, yəni qısa olaraq o zaman fikrimi bitirim ki, baxmayaraq ki, görüşdə ATƏT-in Minsk qrupunun adı çəkilmədi. Bu baxımdan biz görüşün üstünlüyünü yəni qiymətləndirə bilərik. Qarabağ ifadəsinin işlədilməməsi, baxmayaraq ki, yəni bugünə qədər Qərbin elə 44 günün müharibədə də Minsk qrupunun həmsədr dövlətlərindən biri olan Fransanın mövqeyi bizə məlum idi ki, baxmayaraq ki, vasitəçilik missiyasına, yəni həmsədr dövlət statusu daşıyan bir dövlət neytral mövqeyi göstərməkdənsə birbaşa olaraq Ermənistanın yanında dayanırdı. Status ifadəsini dəfələrlə Qərb işlədib, amma bu görüşdə status ifadəsi işlədilmədi. Bu da bizim bir diplomatik uğur olaraq qiymətləndirəcəyimiz məsələdir və əsas olaraq, əsas vurğu belə desək, o post-münaqişə dövrü üzərində quruldu, yəni humanitar məsələlər. Bunu elə Rusiyanın özü də, baxmayaraq ki, bir müddət öncə Putinin çıxışında da o belə bir ifadə də işlətdi ki, yəni dolayı Rusiya paxıl deyil Qərbində bu prosesdə yer almasına qarşı, amma təbiidir ki, dəfələrlə Putin özü də qeyd edir ki, o fundamental məsələlərdə moderator rolunda Rusiyada, amma digər humanitar məsələlərdə Qərb iştirak eləyə bilər ki, bu humanitar məsələlər də Ermənistan aspektindən yanaşsaq bu əsirlər məsələsidir. Onların dilincə əsir biz diversant adlandırır onları və bizim tərəfdən isə humanitar məsələ mina xəritələrinin verilməsi məsələsidir. Yəni bu məsələlər üzərində dayanıldı. Yəni, davam çox teşekkür ederim Züriyə xanım. Detalları təbii ki müzakirə edəcəyik. Təxminən 10 dəqiqə siz danışdınız. İndi Kamal bəyin 10 dəqiqə vaxtı var. Amma çox xahiş edirəm növbəti sualları 5 dəqiqədən artıq olmasın ki burada yazanlar da var. O sualları da soruşaq bir məsələ ətrafında. Biz başlığa çıxarmışıq Laçınla bağlı. Təbii ki onunla bağlı da sualım olacaq sizə. Çünki İlham Əliyev orada bir açıqlama verdi Laçın və Zəngəzur dəhlizlər əslində onları iniləşdirmək özü də mən düşünürəm ki, hüquqi cəhətdən doğru olmazdı, amma İlham Əliyevin o bəyanatı təqdir olunması bəyanatıdır açığı. Amma onunla bağlı suallarım olacaq, amma təbii ki, Kamal bəyin
açıklamasını çok isterdim. Brüksel görüşüyle bağlı indi Züleyha Hanım öz mövqeyini açıqladı. Çünkü Brüksel görüşü öncəsi siyasetçilerin nöqteyi nəzər bundan ibarət idi ki, deməli, Brüksel görüşü aşağı yuxarı əhəmiyyətli nəticə verməyəcək. Çünki Qarabağ ərazisi kiçilib, amma siyasi risklər daha da çox alıb, idarə etmədəki çətinliklər baxımından. Yəni, söhbət bundan gelir ki, dünənə qədər biz Qarabağda bir erməni separatçıları ilə üzrə ediksə, bugün onlara dəstək verən, azından içində sülh məramlar da var. Bu aspektdən mən istəyərdim ki, Kamal Bey, siz də dəyərləndirəsiniz Brüksel görüşünü. Necə oldu, necə dəyərləndirirsiniz? Yəni, açığı, Rüfət Bey, Brüksel görüşünü əvvəldə siyasi şərtçilər, politologların elə bir müsbət gözləntisi yox idi. Bunu biz hamımız bilirik. Çünki elə bir vəziyyət yaranıb ki, 4 günlük müharibədən sonra. Rusiyanın regiona, regiondakı nüfuzu artıb. Rusiya artıq Azərbaycan ərazisində öz hərbi sülhməramlı demək olunur. Hərbi kontingentini yerləşdirib. Və belə olan təqdirdə Brüksel görüşündən o qədər də pozitiv gözləntilərim açıq etməlim də yox. Amma Brüksel görüşünü diqqət yetirdikdə, əslində bu da Soçi prosesinin bir davamı olaraq götürülür. Çünki Soçidə bir niyyət var. Məsələn, deyək, bu kommunikasiya xətlərinin açılması haqqında bir niyyət var idi, istək var idi. Amma Soçi görüşü, Brüksel görüşündə isə artıq konkret razılıqlar var. Niyyət ayrı, artıq konkret razılıqlar var. Çünki üçüncü etap isə tutaq ki, bu artıq bu kommunikasiya xəttinin inşası üçün imza atılmalıdır. Artıq tərəflər şifahi imzadan artıq yazılı imza mərhələsinə keçməlidir. Bütövlükdə Brüksel görüşünü müsbət qiymətləndirmək olar. Çünki Qarabağ problemi elə bir problemdir ki, bu lokal problem olaraq başladı Sovet vaxtı, ötən əsrin 80-ci illərində. Amma bunun miqyası böyüdü. Başqa güclər də var. Çünki bu elə bir vəziyyətdir ki, Qarabağ məsələsinin həlli, bundan sonra status məsələsi, problemin gələcəyi, burada bütün güclər Avropada olmalıdır, ABŞ da olmalıdır, Rusiya da olmalıdır, hətta Türkiyə də olmalıdır. Çünki bunlardan biri olmayan da prosesin daxilində, prosesin bundan sonra baş verən davamında mütləq problemlər yaradacaq. İstər istəməz burada bütün tərəfləri bu məsələnin yekun həllinə cəlb etmək və ortaq bir həll planı, çözüm planı tapmaq məcburiyyətindəyik. Amma görüşün müsbət tərəfləri var. Paşinyan və Azərbaycan prezidenti İlham Əliyev arasında 5 saatlik təxminən bir görüş var. Çox böyük bir uzun bir müddətdir. Nəzərə alsaq üzr istəyirəm. Orada elə bir tərcümə problemi də olmayıb və eninə boyuna bütün məsələləri müzakirə edirlər. Və nəhayət, Paşinyan da elan etdi ki, artıq bu tərəflər Azərbaycan və Naxçıvan Muxtar Respublikası arasında, indi biz dəhliz deyil, artıq məlum oldu ki, o dəhliz olmayacaq, yoldur və qarşılıqlı prinsipə əsasən və dövlətlərin jurisdiksiyası çərçivəsində o yolun asılışı haqqında razılığa gəliblər. İndi buna vaxt olacaq, mən bu prosesin Paşinyanı, məsələn, bugün Nazirlər Kabinetinin iclasında bir ifadəsi var. Deyir ki, tenderlər olmalıdır. Görünür, bu proses biraz uzun vaxt alacaq. Hətta ola bilsin ki, Paşinyanın iqtidarı vaxtına da çatmasın. Və beləliklə, Paşinyanın burada bir üstünlüyü oldu ki, daxildəki müxalifəti neytrallaşdırdı. Yəni, bu yol olacaq, amma biz bunu yoxlayacaq. O ki, qaldı Əliyevin, o NATO-nun baş katibi Stoltenberg-də görüşündə o ifadəsinə ki, əgər Zəngəzur yolunda, o xəttdə, o kommunikasiya xəttində erməni tərəfi, o yükləri, sərnişinləri yoxlayacaqsa, biz də Lasın dəhlisində bizim buna edəcəyi və orada da eyni ilə bu tətbiq olunmalıdır. Amma məsələnin bir əmması var. Əmma odur ki, orada Rusiya var. Çünki Zəngəzur, əgər bu yol həyata keçəcəksə, bu biraz beynəlxalq əhəmiyyət daşıyan bir yoldur. Lasın dəhlisi isə bizə daxil, Azərbaycan ərazi bütövlüyünə, Azərbaycan yurisdiksiyasına daxildir və burada iki dövlət var əsas prinsipcə, Azərbaycan və Ermənistan. Rusiyanın orada isə sülh məramları var. Amma Zəngəzur o dəhlizi, o yolu daha da, o kommunikasiya xətti isə biraz beynəlmiləl, biraz da qlobal xarakter daşır. Çünki oradan biz ermənilər Rusiya yüklərini, qarşı tərəf yüklərini daşıyacaq. Ona görə biz burada israrcı olmalıyıq. Lasın dəhlizində Azərbaycanın yurisdiksiyasını, Azərbaycanın gömrük xidmətini, sərhəd xidmətini bərpa etmək mütləq artıq Azərbaycan dövlətinin, Əliyev
hökumətinin boynunun borcudur. Və biz orada yox, əgər ermənilər inşa olacaq yolda Azərbaycan sərnişinlərini, yüklərini yoxlayacaqlarsa, Laçın dəhlizində də biz bunu yoxlamaq yoxlamalıyıq və bunu biz əldə etməliyik. Çünki Laçın dəhlizi bu Sovet dövründə də vardı. Bu niyə görə var idi? Daha Ermənistanda yaşayan ermənilər maneəsiz şəkildə Dağlıq Qarabağda yaşayan ermənilərə əlaqə qura bilsinlər. Amma biz isə deyirik ki, bu razıyıq. Ancaq bizim yurisdiksiyamıza tabi olsun, de facto bizim orada nəzarətimiz olsun və bizim orada sərhəd xidmətimiz, gömrük xidmətimiz olsun. Amma bu, mən bunu təbii ki, indi Rüfət bəy siz də dediniz, bunu müqayisə etməzdim. Çünki biri Azərbaycana məxsusdur, etiraf edir. Laçın dəhlizi Azərbaycan ərazisidir, beynəlxalq hüquqa görə. Amma Zəngəzurda çəkiləcək yol isə o Azərbaycana aid olmayacaq. Biz sadəcə orada istifadə edəcək. Amma bütövlükdə bu müqayisə biraz da ola bilsin, bunu fərqli şərh etmək olar. Amma çünki başqa imkanlar da yoxdur. Başqa imkanlar yoxdur. Ona görə mən düşünürəm ki, nəticə olaraq deyim ki, dönüşsel görüşünü pozitiv qiymətləndirmək olar. Çünki Avropa İttifaqının əsas hədəfi budur ki, şərh zirvəsi proqramı çərçivəsində Azərbaycan və Ermənistanla birgə fəaliyyət imkanını əldə edə bilsin. Çünki Avropa İttifaqının Rusiyadan fərqli olaraq ayrıca ordusu, sümmeramlısı yoxdur ki, orada öz sümmeramlarını göndərəcək. Orada bir NATO var. Amma Rusiya isə faktik olaraq bizim ərazilərimizin bir hissəsində daxil olub, oradan da getmək istəmir. İndi biz də deyirik, onlar nə vaxt gedəcək? Onlar nə vaxt, bunu da bilmirik. Bu da naməlumdur. Ona görə də Avropa İttifaqı bizə dəstək verə bilər. Təbii ki, maliyyə Avropa Komissiyası, daha doğrusu Avropa İttifaqı deyil, Avropa Komissiyası müharibədə zərər görmüş insanların reabilitasiyası, müəyyən infrastruktur layihələrinin həyata keçirilməsi üçün isə maliyyə yardımı edə bilər. Hətta bu inşaat bu donor ola bilər. Həmin bu Zəngəzurda çəkiləcək o yolun həyata keçirilməsi istiqamətində Avropa İttifaqı öz donor ola bilər, öz maliyyə yardımını atə edə bilər. Amma bizdə bir şey də var. Ermənistanın həm energetik sistemi, dəmir yolu sistemi bütövlükdə Rusiyanın nəzarətindədir. Amma bu yol əgər çəkiləcəksə, Ermənistan bunun üzərinə götürüb, bunu artıq dəqiqləşdiriblər, buna həvəsli görünürlər. Bu Rusiyaya tabi olmayacaq. Bu birbaşa Ermənistana tabi olacaq. Ermənistan siyasi rəhbərliyinə tabi olacaq. Bu da bir müsbət məqamdır. Çünki Rusiya tabi olursa, Rusiya istənilən anda o prosesi uzada bilir. Necə ki, öz sülhməramlarını hələ uzun müddət orada saxlamaq istəyir Dağlı Qarabağ ərazisində. Ola bilər ki, bu yolda da hər hansısa bir provokasiya edə bilər, prosesi ləngidə bilərdi. Amma müsbət haldı ki, Paşinyan və onun siyasi komandası, Ermənistandakı siyasi zeyniyyət nəhayət qəbul edib ki, Azərbaycanla birgə fəaliyyət göstər, işləmək lazımdır. Çünki bugün mən oxudum, Ermənistan parlamentinin xarici əlaqələr komitəsinin rəhbəri var, Eduard Ağananyan. Belə bir, o bugün çox maraqlı bir ifadə işlədi. Dedi, bu elə bir coğrafiyada yaşayırıq ki, bu coğrafiyada nə türklər, nə də Azərbaycanlar gedən deyil, nə də biz gedin. Biz çıxıb buradan, bu Ermənistan deyilən ölkədən çıxıb getməyəcək. Biz mütləq Türkiyə və Azərbaycanla konsensus əldə etməliyik, münasibətlərimizi yaxşılaşdırmalıyıq. Erməni tərəfi artıq o siyasi iradəsini qoyub, bu çox təqdirə layiq və müsbət addımdır. Və İlham Əliyev də, Azərbaycan prezidenti də İspaniyanın El País nəşrinə verdiyi müsahibədə dedi, biz buradan nə ermənilər, nə Azərbaycanlılar, o kosmos uçan deyil, biz artıq yaxşı qonşu kimi yaşamaq vərdişlərinə nail olmalıyıq və bu regionda yaşamalıyıq. Yəni, proses budur. Yəni, Brüssel görüşünü müsbət qiymətləndirmək olar. Çünki problemi tək başına Rusiyanın insarına buraxmaq çox təhlükəlidir. Biz Rusiyanın nə olduğunu Çar Rusiyasından başlamış Sovet İttifaqında 1923-cü ildə o Dağlıq Qarabağ Muxtar vilayətini yaradıb, Azərbaycanla bəlalarını ondan başlatdılar. Və Rusiyanın nə olduğunu bilirik və burada tərəflər var, dediyim kimi, Avropa İttifaqında bu prosesdə cəlb olunması, sülh danışıqlarında vasitəsi olması, məsələn, Avropa İttifaqı nə təklif etdi? Məsələn, o təkliflərdən biri maraqlı idi. Sərhədlərin delimitasiya və demarkasiyası istiqamətində bir məşvərətçi rolunu üzərinə götürməyə hazır olduğunu bəyan etdi. Bu, kifayət qədər maraqlıdır. Minalanmış ərazilərin binalardan təmizlənməsi öz köməyini, öz yardımını təklif etdi. Və ondan sonra bu itkin düşmüş şəxslərlə bağlı məsələ. Bu, bilirsiniz ki, birinci Qarabağ müharibəsində minlərlə Azərbaycanlı itkin düşmüş
biz onların tali hakkında məlumatsızız. Təxminən 4000-ə qədər bir say deyirlər. Və bu yəni humanitar bir təklifini. Çünki Avropa İttifaqı Rusiya kimi bir ordu, ora daxil olun, qırım, tökün, məhv edin. Belə bir şey deyil. Avropa İttifaqının siyasəti Cənubi Qafqazda odur ki, bu bölgədə sülh olsun, əmin-amanlıq olsun. Bu bölgədə hər hansısa bir münaqişə, konfliktin alovlanması humanitar fəlakətdir. Avropaya qasqın axını deməkdir. Ukrayna məsələsində biz bunu gördük. Ona görə də Şərq tərəfdaşlıq proqramı çərçivəsində Avropa İttifaqının Azərbaycanla real bir siyasi siyasəti var və Cənubi Qafqaz ölkələri ilə. Bu da müsbət qiymətləndirilməlidir. Mən sadəcə orada burada iki fərq var. Bunu mən başqa siyasi şərhçilər, təhlilçilər də deyir. Rusiya Dağlıq Qarabağ problemini, status problemini qeyri-müəyyən müddətə salır. Amma Avropa isə deyir ki, orada Dağlıq Qarabağda yaşayan etnik ermənilər orada referendum keçirsin və bununla bu problem həll olunsun. Prinsip isə hər ikisi də eynidir. Bilirsiniz, Dağlıq Qarabağ problemi elə bir problemdir ki, çox əfsuslar olsun, Rusiyanın, Avropa, Qərbin adətən maraqları üst-üstə düşür. Məsələn, biz bunu Ukraynada deyə bilmərik. Halbuki Ukraynada Rusiya işğal edib, separatçıları dəstəkləyir. Halbuki Gürcüstanın iki dənə Abxaziya və Osetiyanın işğalında dolayı yolla Rusiya iştirak edib, separatçıları dəstəkləyir. Amma təəssüflər olsun ki, Dağlıq Qarabağ məsələsində biz bunu deyə bilmirik. Yəni, Avropa İttifaqı gəl, bunu açıq mən buradan etiraf edeyim, Rusiyanın Dağlıq Qarabağ probleminin yaranmasında, bu həddə gəlib çıxmasında, yəni Rusiya ilə maraqları açıq deyək, bir çox məqamlarda üst-üstə düşürdüm. Təbii ki, mən 100% demirəm, bir çox məqamlarda üst-üstə düşürdüm. Yəni, ona görə də o müharibənin, o ateşkəs rejiminin, o donmuş konfliktlərdən biri olmasının səbəblərindən də bu oldu. Çünki qlobal güclər bir münaqişədə, bir konfliktdə baxışları üst-üstə düşürsə, ən azı 60-70% üst-üstə düşürsə, o problemin həlli perspektivi, həlli məsələsi uzanır. Bugün Qərb və Rusiya arasında da bu problem var. Amma bugün Qərbin, biz artıq görə bilərik, artıq biz belə anladıq ki, son görüşdən, Qərb bu problemin həllində öz töhfəsini vermək istəyir. Bu problemin həllini Rusiyanın insarına, monopoliyasına buraxmaq istəmir. Amma Qərb bir şey də anlayır ki, bunu da unutmamalıyıq, bu bölgə, bu Cənubi Qafqaz regionu Rusiyaya daha yaxındır. Rusiya bu bölgəni daha yaxşı bilir. Rusiya strategiləri, Rus siyasətçiləri, Rus dərin dövləti hətta deyərdir. Cənubi Qafqazı, bizi, erməniləri, gürcüləri, azərbaycanlıları Avropadan daha yaxşı tanıyır. Yəni bizim o zəif damarımızı da bilirlər, bu var. Bizim də manipulyasiya etməyi çox yaxşı bilirlər. İndi hər halda Avropa İttifaqının əsas hədəfi maksimum sülhə nail olmaq. Burada hər hansısa bir konflikt ocağının aktivləşməsini, deaktivizasiya etmək. Aktiv olmasın, burada bir kommunikasiya xətləri asılsın. Bunu da orada biz gördük, o bəyanatda, deklarasiyada gördük. Deklarasiyanın xüsusilə 11-ci bəndində buna rast gəlirik. O baxımdan Avropa İttifaqının Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin bundan sonraki həlli istiqamətində rolunu biz görəcəyik. ATƏT-lə bağlı məlumdur. Çünki Brüsseldəki danışıqların əsas xətti post-müharibə dövrünə hesablanmışdır. Çünki keçmişi qoyurlar, Avropalarda bir xüsusiyyət var. Avropalar adətən biraz optimistlər, gələcəyi baxmağı sevirlər. Ruslar kimi qurdalamırlar keçmişi. Oradan nə əldə edə bilərik? Yəni, vəziyyəti necə gəlirlər? Mahiyyəti, Brüssel görüşünün mahiyyəti post-müharibə dövrünə hesablandı və bundan sonra nələr ola bilər? Avropa İttifaqı maliyyə yardımlarında və s. nə edə bilər? Və ən nəhayət, bugün Paşinyanın Nazirlər Kabinetinin görüşündə, fikrimi qısa tamamlayım, məsələn, orada bir cümləsi vardı, çox diqqətimi cəlb etdi. Dedi, biz İlham Əliyevlə razılaşdıq ki, bundan sonra da ikili təmasları, görüşləri davam etdirək. Belə bir razılıq. Suallardan biri də bu olacaq ki, qarşılıqlı görüşlər, tərəfli görüşlər reallaşa bilərmi bundan sonra? Yəni, o perspektiv yarandı mənə ilə gəlir ki. Mən, Rüfət bəy, mən açığı deyim ki, mən dəfələrlə məqalələrimdə də, müsahibələrimdə demişəm ki, Azərbaycan və Ermənistan rəhbərliyi maksimum ikili bir baş-başa gəlib bu müzakirələri həll etməyin yollarını tapmalıdır. Bunun üçün ən gözəl məkan Gürcüstandır.
Gürcistan, hətta Gürcistanın baş naziri İrakli Akbaş Qarabaşvili bunu bir niyyətini ifadə etdi. Biz bir araya gəlib Rusiyanın olmadan, hətta Qərbin də o olmadan bir araya gəlib bu məsələləri müzakirə etməliyik. Bu Cənubi Qafqazda biz yaşayırıq. Sülh bizə lazımdır. İlerleyen dəqiqələrdə sosializm bu sülh Azərbaycanlara və ermənilərə lazımdır. Dağlı Qarabağda bu iki erməni və Azərbaycanın icmasına lazımdır. Bu mən ümid var olmaq istəyirəm, ümid etmək istəyirəm ki, belə bir görüş keçirilə bilər. Məsələn, Tiflisdə belə bir görüş keçirilə bilər. Bu, bunun üçün şanslar var. Gürcüstan buna moderator ola bilər, Gürcüstanın baş naziri. Tərəflər gəlib aralarında tək bə tək. Məsələn, Brüsseldə üç tərəfli görüşdə Charles Michel o kabineti tərk etdi. İlham Əliyevlə Nikol Paşinyan baş başa qaldı və tək bə tək danışdılar. Daha sonra Macronla birisi dünən görüş oldu, üç tərəfli və ayrı-ayrılıqda görüşlər oldu. O, mən dediyim, o... Masanın quruluşu belə Azərbaycan cəmiyyətində ciddi müzakirə səbəb oldu. Soçi görüşündəki masa ilə müqayisə olundu. Bu, təbii ki, yəni demokratiya ənənəsinə saygıdan irəli gəlir. Rusiya dövlət başçısının avtoritar mahiyyətindən irəli gəlir. Avropada hüquqa, beynəlxalq hüquqa olan münasibətdən irəli gəlir. Kamal bəy, təşəkkür edirəm. Mən irəliyən dəqiqələrdə yenə də davam edəcəm sizlə. İzləyicilərimiz... Yəni, səsim gəldi də tam. Yəni, bəli, bəli. İzləyicilərimizin bəziləri verilişi izləmədən bizi düşmən cəbhəsində yer almış adlandırıb ki, Afaq xanım, siz niyə bizim verilişi izləmədən yazırsınız? Belə olmaz təbii ki. Görürsünüz ki, bizim verilişimizdə politologlar, bir tərəf politologlardır. Yeri gələndə hakimiyyətin müsbət mövqeyini də dəstəkləyirlər. Melisa xanım, Mustafa və yazıcı Zəngəzur dəhlizi tam açılmalıdır. Zəngəzur dəhlizində heç bir gömrük yoxlaması ola bilər. Əks halda Laçın dəhlizində bizim də gömrüyümüz yoxlama aparacaqdır. Deməli, Ağali Mustafayev də bizi hədəfə alıb. Heç olmasa verilişi izləyin. Lütfən verilişi izləyin. Sanki bizim verilişlərin başlığında məsələn İlham Əliyevin şəklini qoyan kimi də düşünürlər ki, bu veriliş İlham Əliyevi hədəf alıb. Belə şey yoxdur. Yəni biz nə varsa onu müzakirə edirik, əziz dostlar. Tələsməyin lütfən. Mən elə İlham Əliyevdən bir stat gətirmək istəyirəm Brüssel görüşündə. İlham Əliyev dedi ki, bugün Laçın dəhlizində gömrük postu yoxdur. Zəngəzur dəhlizində də gömrük postu olmamalıdır. Əgər Ermənistan yükləri və insanları yoxlamaq üçün gömrük postunun qurulmasını israr edirsə, biz də Laçın dəhlizində eyni israrı edəcəyik. Mən təxminən, deyim sizə, sentyabr ayıdır, səhv eləmirəmsə, sentyabrın 27-ci, Şəhidlər xiyabanında Laçınlı bir hərbçi ilə görüşdüm və o yerə mütəmadi gedir gəlir və Kanal 13-də ondan bir müsahibə götürdüm və Kanal 13-də yayıldı. Yəni, inan, qan donduran bir açıqlamaları oldu ki, Laçın ərazisindən bizim sərhədçilər rusların postundan keçirdilər, məsələn, Laçının bir başından daxil olurlar. Təxminən 37-40 kilometr o avtomobillər hərəkət edir. O avtomobillərin hərəkət istiqamətində rusların xüsusi maşınları var, avtomobilləri, yarım zirehli avtomobillər piyada daşımaq üçün. Onlar onları müşahidə edirlər. Tamam, bunu anladıq. Hələ Laçının təxminən 260 kvadrat kilometr ərazisini rusların zəbt etməsini də indi müzakirə edəmir. Amma ora daxil olan Azərbaycan sərhədçilərinin avtomobillərinin üzərində hər hansı bir Azərbaycan bayrağı varsa, onu sökürmüşlər. Yəni, adam gördüklərini deyirdi. Yəni, hətta bizim orada ASTV-nin müxbiri olub, yalnızca televiziyanın, yəni dövlət televiziyasının müxbiri olub, onun apardığı çəklişi belə sildirmək üçün 4 saat orada maşın karvanını saxlayıblar. Yəni, açıq-aşkar bizim torpaqda suveren hüquqlarımız pozulur. Mən nəyə görə verilişin əvvəlində də bunu soruşdum ki, necə düşünürsünüz? Bu Brüssel görüşündən sonra Rusiyanın buradakı mövqeyinin zəiflədilməsində hər hansı bir təsir olacaqmı bu görüşün? Bax, ona görə soruşdum mən bu şeyi. Keçək Zəngəzur və Laçın dəhlizinin prezidentin yanaşması ilə müqayisəsində. Necə düşünürsünüz Züriyyə xanım? Prezidentin açıqlaması kifayət qədər adekvat edir duruma. Siz bunun perspektivini necə görürsünüz? Laçın dəhlizində də prezident deyir ki, onda gömrük postu qoyulmalıdır. Sizcə Zəngəzurda gömrük götürüləcək, yoxsa biz Laçında gömrük tətbiq edəcəyik Laçın dəhlizində? Halbuki biz Laçın dəhlizinə girmək üçün belə problemlər yaşayırıq. Yəni, açıq acı gerçəyimizdir. Bəli, Laçın dəhlizi ümumiyyətlə
Az öncə də biz qeyd etdik, 44 günlük müharibədən sonra post-münaqişə dövründə bölgədə hələ də qalan problemlər və bu problemləri düzdür, biz başqa səbəblər axtarmağa çalışırıq, amma problemlərin demək olar ki, kökündə bir məsələ dayanır. Bu da Moskvada üç tərəfli bəyanatın 4-cü bəndində ifadə olunmuş separatçıların bölgədə qalması məsələsidir. Ki Laçın dəhlizi də separatçıların orada sayının da artmasına, daha da möhkəmlənməsinə, resurslarla təmin olunmasına, özlərini orada bir baza qurmasına, yəni bu baxımdan Laçın dəhlizi bir mənbə rolunu oynayır. Ona görə də bu məsələ düzdür, indi bəyanatla müvəqqəti bir dövr üçün nəzərdə tutulsa da, ki bəyanatda da qeyd olunur ki, Rus zülməramlı qüvvələrinin orada yerləşdirilməsi ilə yəni nəzarətin təmin olunması məsələsi vurgulanır. Amma bu dövrlərdə bir ildən çox artıq vaxt keçib, amma biz heç bir şəkildə Rus zülməramlı qüvvələri tərəfindən orada hər hansı bir nəzarətin şahidi olmamışıq. Əksinə elə siz dediyiniz nümunə əsasında da, yəni Azərbaycanın suverenliyinə belə desək zid gələn hadisələrin şahidi olmuşuq. Nəinki Rus zülməramlılarının əslində bəyanatla öz üzərinə götürdüyü missiyaların. O baxımdan, yəni digər mövzu olan problemlərin də həllinin istər sərhəd məsələsi olsun, istər biz məsələn deyirik ki, sərhədlər müəyyənləşərsə, müəyyən o bərkidilmələr və s. delimitasiya, demarkasiya prosesi çərçivəsində öz həllini taparsa təxribatlar səngiyər beləcə. Amma biz belə desək, düşməni öz evimizin içinə almışıq. Yəni, bir növ o evin qapısını bərkitməyin heç bir mənası yoxdur, çünki düşmən evin içərisindədir və o düşmənə həm də əlavə bir rahat gediş-gəlişi üçün də bir yol açmışıq Laçın dənizi vasitəsilə. Ona görə də digər problemlərin də həllini tapması üçün elə keçən verilişdə də biz o Zəngəzur dənizi məsələsinə toxunanda mən o mərhələli həll variantını bildirdim. Yəni bu proseslər mərhələ ilə həll olunmalıdır ki, o öncə belə desək mərhələdə həll olunması vacib olan məsələ gündəmdə qalarkən digərinin həll olunması belə desək, daimi olaraq o problemlərin qüvvədə qalmasına rəvac verir. O baxımdan da təkrar qeyd edirəm ki, separatçılar məsələsi öz həllini tapmalıdır. Azərbaycanın suveren ərazisindən, Qarabağdan separatçılar tərk silah olunmalıdır, təmizlənməlidir. Azərbaycan artıq Rus zülməramlı qüvvələri öz üzərlərinə götürdükləri missiyanı yerinə yetirmədilər. Bu, bir mənalı şəkildə faktdır ki, Rus zülməramlı qüvvələri sadəcə olaraq öz dayaqlarını bölgədə möhkəmləndirmək üçün və dolayı yolla da, yəni onlara təbiidir ki, belə lor ifadə etsək, Ermənistan dövlətinə, ermənilərinə, separatçılar onlara lazım deyil. O baxımdan lazımdır ki, özlərinin bölgədə daimi olaraq mövcudluqlarını təmin etsinlər. Yəni, düşünün ki, separatçılar Azərbaycan arasından təmizləndi. Daimi olaraq, indi siz daha az öncə qeyd etdiniz ki, iki tərəfli təmasların, yəni vasitəçisiz görüşlərin keçirilməsi məsələsi. Bunlar da qüvvəyə gələ bilər. Bundan sonra bu bir başlanğıc rolunu oynaya bilər. Bundan sonraki periodda da bu cür görüşlərin sayı artırıla bilər. Amma mən düşünmürəm ki, Rusiya amili birdən-birə zəiflədilə bilsin. Yəni, müəyyən addımlar atılmalıdır bunun üçün də. Ki, elə separatçıların təmizlənməsi məsələsi bunun ilk mənbəyində duran addımdır. O baxımdan da Prezidentin orada bildirdiyi məsələ ki, əgər Zəngəzur dəhlizi açılmazsa, Laçın dəhlizi açılar. Hər iki variant Azərbaycanın xeyrinədir. Yəni, biz Brüssel görüşünü dəyərləndirərkən də bu məsələni bir diplomatik uğur olaraq qeyd edə bilərik ki, hər iki məsələ, yəni Zəngəzur, ya o, ya bu prinsipidir də, ya Zəngəzur dəhlizi açılmalıdır ki, bu da Azərbaycanın belə desə, prinsiplərinə uyğun məsələdir ki, bunu Ermənistan tərəfi ciddi cəhdlə buna qarşı çıxmağa çalışır və bu yalnız belə desə, Paşinyanın özünün şəxsi mövqeyi ilə bağlı məsələ də deyil, bir də Paşinyanın öz hakimiyyətini də qoruyub saxlamaq cəhdləri də qüvvədədir. Yəni, baxmayaraq ki, biz deyə bilərik ki, Paşinyan şəxsi mövqeyi etibarı ilə Rusiyanı bölgədən uzaqlaşdırmaqla, avrointeqrasiya meyillərinə üstünlük verməklə, Azərbaycan, Türkiyə ilə sərhədlərin açılması ilə, inteqrasiyanın gücləndirilməsi ilə özünü də düşdüyü durumdan çıxartmaqa çalışır. Şəxsi mövqeyə etibarilə mən əminəm ki, bu belədir, amma bir də Paşinyanın öz hakimiyyətini qoruyub saxlaması məsələsi var. Müxtəlif siyasi düşüncəsi olan o
belə desək, qruplaşmalar var ki, hansı ki hakimiyyətə təsir mexanizmləri mövcuddur. Onların da loyal münasibətini təmin etmək üçün hətta bəzi məsələlər mən deyərdim ki, diplomatik masada öz həllini tapsa belə ki, bunun bəzi rüşeyimlərini də biz elə Soçi görüşündə də gördük ki, Soçi görüşü bitdikdən sonra Zəngəzur dəhlizi ilə bağlı, ümumiyyətlə, yəni bu məsələlərlə bağlı dəqiq detallar verilmədi, amma elə Zəngəzur dəhlizi ilə bağlı Aşqabad samitində də müəyyən məsələlər vurğulandı ki, hansı ki, artıq bir pozitiv fikirlər yaratdı ki, ola bilsin ki, bununla bağlı hər hansı bir addımlar atıla bilər. Yəni, istənilən halda o ikili fikrin irəli sürməz ki, ya o, ya bu, hər ikisi Azərbaycanın xeyrinədir. Yəni, mən hətta... Kamal bəy, siz necə düşünürsünüz? Hər iki fikrin irəli sürülməsi Azərbaycanın xeyrinədir? Rüfət bəy, bu Laçın dəhlizi belə düşünək də, sənin evin var, evin qapısı var. Və sənin qonşun gəlir o evə daxil olmaq istəyir. Sən başqa bir qonşunu qapının ağzına qoymuşsan ki, onu ora bıraxsın. Sən isə evdə oturmuşsan, o Laçın qapı, belə evin qapısı kimi, obraz olaraq deyirəm. Daxil olur, başqa bir qonşu edimsən ki, onu sənin evə giriş-çıxışına nəzarət etsin. Amma mənim şəxsi fikrim ondan ibarətdir. Mən şəxsən Laçın dəhlizini Zəngəzur dəhlizindən üstün tuturam. Hətta o olmasa belə. Çünki Laçın dəhlizi bu ərazi, bu coğrafiya Azərbaycanın beynəlxalq hüquqda təsbit olunmuş haqqıdır, onun torpağıdır. Mənə Kamal bəy, Laçın dəhlizi üzərində özü nə qədər doğrudur? Laçın bizim ərazimizdədir. Ərazinin içində dəhliz olar mı? Bu nə qədər doğrudur? Təbii ki, birinci ərazinin, amma bunu indi bilsiniz, Rüfət bəy, bu Sovet dövründən bu bəlanı buna yaradı bizə. DQMV yaratdılar 1923-cü ildə. O minanı qoydular bizim daxilimizə. Sonra da erməniləri maniyyəsiz orada Laçın dəhlizi vasitəsilə əlaqəsini təmin etdilər. Prinsipcə bu Sovet dövründən qalan bir mirasdır bu dəhliz. Amma beynəlxalq hüquqa görə də bir insanın, bir dövlətin öz ərazisində koridor, dəhliz ola bilməz və niyə olmalıdır? Bax, dərd budur. Ona görə də burada mən bunu Zəngəzur o kommunikasiya yolu və yaxud dəhlizi də, yəqin ki olmayacaq böyük ehtimalla, ona müqayisə etməzdim. Çünki Laçın birinci dəhliz olmamalıdır. O olmalıdır konkret. Yox. Ermənilər buyurmalılar Azərbaycanın nəzarəti altında öz qohumlarını gəlib Dağlıq Qarabağda ziyarət etməlidirlər və Dağlıq Qarabağdakı ermənilər də buyurub gedib Yerevandakı qohumlarını ziyarət etməlidirlər. Bu daha əhəmiyyətlidir. Nəinki o Zəngəzur. Çünki o mənim ərazimdir. Azərbaycanın beynəlxalq hüquqda təsbit olunmuş Birləşmiş Millətlər Təşkilatı tərəfindən 1992-ci ildə martın 2-sində BMT üzv qəbul olarkən Azərbaycanı bu sərhədlər çərçivəsində qəbul edirlər, üzv qəbul edirlər. Azərbaycan Avropa Şurasına ərazi bütövlüdür, bu sərhədlər çərçivəsində üzv qəbul olunub. Ona görə Laçın dəhlizi birincisi koridor sözü, dəhlizin deyirik, koridor sözü əslində düz deyil. Amma nə edək, bu Sovet dövründən bizə bir mirasdır. Ruslar bunu yaradıblar, başımıza bəla edirlər. İndi bundan da çəkilə bilmir. Amma biz bir yolla israrcı olmalıyıq o dəhlizə nəzarət etməyə. Ruslar bunu istəsələr, istəməsələr də. İstəmirlər Ruslar Rusiya getsin, Putin birinci Paşinyanı, erməniləri razı salsın buna. Amma bizim o yolda mütləq nəzarətimiz olmalıdır. Nə qədər ki orada nəzarətimiz olmayacaq, Dağlıq Qarabağın uzun müddətli həllindən, nə varsa yenidən ermənilərin separatçı meyillərə, revanşist duyğularla Azərbaycana qarşı çıxmayacağını heç kim zəmanət verə bilməz. Laçın dəhlizi o qədər əhəmiyyətlidir. Azərbaycan ərazisində, çünki gələcəyə Rüfət bəy, bu Laçın dəhlizinin bu statusda qalması, nə qədər ki Azərbaycan ora gömrük xidməti, sərhəd xidməti yoxdur, nə qədər ki Rusiya sülh məramları deyə qırnaq sərsində, onlar sülh məramı deyil. Rusiya əskərləri oradadırlar, Azərbaycanın tam halda, yəni Dağlıq Qarabağa nəzarət etməsinə söz gedə bilməz. Hətta və hətta gələcəkdə Xocalıya, Xocavəndə, Xankəndiyə Azərbaycanlar yerləşdirsə də, orada erməni Azərbaycanlı icması bərabər yaşasa da, bunu fərq etmir. O dəhlizə mütləq nəzarət əldə etməliyik. Olmasa bu problem 10 il, 15 il, 20 ildən sonra yenə də orada separatçılıq başlayacaq. Çünki tarixdən dərs çıxarmağı bacarmalıyıq. Biz bir dəfə dərs çıxarmadıq, başımızda bu bəlalar gəldi. Amma bunu gələcək nəsillərə saxlamamaq üçün bu Laçın dəhlizi demirəm, bu Laçın yolu. Əslində, dəhliz demək də doğru deyil, siz düz buyursunuz. Bu problemi mütləq həll etməliyik. Bizim aponent izləyicilərimizin bəzilərinin fikirlərini əks etdirəcəm. Bəziləri oxumur, yəni izləmirlər, amma deyiblər, düymə basılıb ki, troll sayığı.
yazın. Mən onlara troll demirəm, hər halda izləyicilərin adı tabnəyəsini görürəm. İnanıram ki, elə özlərdir. Aysu Cəbrailova yazır, Rusiya sülh məramları regionda sülhü təmin eləmək üçün fəaliyyət göstərir. Siz isə bunu fərqli qələmə verməyə çalışırsınız. Aysu xanım, ya kişi, bilmirəm, bəy, Rusiya sülh məramları regionda əgər sülhü bərpa etmək üçün çalışırlarsa, Qarabağda şöhrət xiyabanı nə üçündür? Dağlıq Qarabağın, ya belə deyək də, Xankəndi mərkəzli həmin o bölgənin Azərbaycanın yurisdiksiyasında rəsmən Azərbaycan yurisdiksiyasında olub, amma Azərbaycan dövlətini qəbul etməyən o separatçı rejimdə niyə rus dilini dövlət dili elan eləyir? Niyə orada 120-yə yaxın şəhərcik salır, yəni təxminən 10 min hərbçinin yerləşdirilməsi üçün bir məkan yaradır? Biz sülməramlı missiyanı belə görmürük axı. Sülməramlı missiya Azərbaycan bayraqlarını, Laçına girən Azərbaycan bayraqlarını sökməlidir. Yəni biraz əlimizi qoyaq qəlbimizin üstündə. Rüfət bəy, mən qısa olaraq buna bir fikrimi bildirim. Qısa bəli, qısa deyil, sualım. Qısa deyim, o yazan, o rus sülməramlarına bağlı o yazan Azərbaycan vətəndaşımıza deyim ki, ümumiyyətlə rus sülməramlarının elə hansı heç bir mandatı yoxdur. Sülməramlı mandatı yoxdur ora gəlib, daxil oldu bizə. Yəni müdaxilə eləyib dünyada... sülməramlı nəzərində, o bu qızdır, xanımdır, kimdir? Deyirlər yaz, uşaq da bilmir yazır, yəni mən başa düşə bilmirəm. Azərbaycana növbəti dəfə 27 ildən sonra, 1993-cü ilin may ayının 25-dən sonra növbəti dəfə rus qoşunları müdaxilə eləyib. Bizim suverenliyimiz ayaq altındadır. Siz bunu, bu mənim dərdim deyil ki, hamımızın, millətin dərdidir. Niyə biz bunu deyəndə sizin xətrinizə dəyir, mən anlaya bilmirəm. Və keçək həll yollarına, Kamal bəy. Elə sizlə davam edək. Həll yolu nədir? Nə etməliyik? Bax, indi Türkiyə, İrəvan təyyarə reisləri açıldı. Məsələnin bir də ironik tərəfində bir Azərbaycanda bir deputat demişdi ki, o qədər ucuzdur ki, o reislər. Abbas deyib səhv edəmirəmsə, 34 Euro'da İrəvan İstanbul reisi açılır və Azərbaycandan sən gör 134 Euro İstanbula uça bilirsənmi? Yəni, bu da var. Yəni, öncə bunu düşünək. Agil Abbasla deyib, maşınımla gedəcəm avtomobilimlə İrəvana, oradan da təyyarəyə minib İstanbula uçacağım. Yəni, utanmalıdır. Cahangir Əsgərov utanmalıdır bundan. Azərbaycanda nəqliyyat sektoruna nəzarət edən qurumlar utanmalıdır. Hakimiyyət utanmalıdır. Yəni, ayırdı geri şeydən. İrəvandan İstanbula o qiymət uçurlar. İstanbuldan Moskviya şəxsən mən 125 dollar uçub gəlmişəm. Gedib dönüb gəlmişəm bir ay bundan öncə. Yəni, utanın, belə olmaz. Bu millətə zülüm edirsiniz siz. Qaydaq məsələyə. Türkiyənin İrəvana, İrəvan-Ankara münasibətlərinin intensivləşməsi. Mən düşünürəm ki, zaman-zaman bununla bağlı təkliflər olub. 2009-cu ildə də İsveçrədə Əhməd Davutoğlu müzakirə apararkən sanki Azərbaycanda Türkiyə bayraqlarını belə indirmişdilər. Necə düşünürsünüz? Türkiyə-Ermənistan yaxınlaşması bu prosesdə Türkiyənin dövrəyə girməsində nə qədər təsiri ola bilər? Lütfən hər kəs sualı 2-3 dəqiqəyə cavablandırsın ki, başqa suallar da var. Təxminən 12 dəqiqədə zamanımız qalıb. Buyurun Kamal bəy, siz deyin, sonra Züriyyə xanım. Ümumiyyətlə, Türkiyə-Ermənistan münasibətlərinin bərpa olunması mənə gəlir uzaq perspektivdə, yaxın perspektivdə demirəm, uzaq perspektivdə Dağlıq Qarabağ probleminin həllində müsbət rol oynaya bilər. Bunu əslində məsələni biraz abartma, şişirtmədən demək istəyirəm. Bu 2008-ci ildə də belə bir proses var idi. O zaman prezident Abdullah Gül idi, baş nazir Erdoğan və Əhməd Davudoğlu Xadişlər Naziri. Amma o proseslər indikindən fərqli oldu ki, o zaman Türkiyə iqtidarı, Türkiyə hökuməti Ermənistanla bu barışıq prosesini başladarkən, məşhur sülh protokolları vardı, onu başladarkən bu prosesi Azərbaycanla koordinasiyalı şəkildə etmirdi. Koordinasiya şəkildə etmirdi və yaxud da müəyyən məsələləri gizlədirdi Azərbaycandan və bu da Azərbaycanda geniş bir nifrətə səbəb oldu. Hətta yadınıza gəldi o şəhidlər xiyabanda Türkiyənin bayraqları indirildi. Radio tezliklərində Türk musiqilərinin səsləndirilməsini qeyri-rəsmi olaraq qadağan etdilər. Və bunu harasa başa düşmək olar. Bilirsiniz, Azərbaycan tərəfi deyir, biz bu qədər qardaşıqsa, biz bu qədər investisiya yatırırıqsa, 20 milyarddan çox təksərə Türkiyədə, o İzmirdə yatırdığı o neft sənayesində Türk bir Azərbaycanın maliyyəsi var. Və Azərbaycan haradasa müəyyən qədər təbii ki, haqlı görmək olardı.
Amma bu dəfə yeni bir proses başlayıb. Artıq razılaşıblar tərəflər. Ermənistan və Azərbaycan Ermənistan və Türkiyə dövlətləri ki, xüsusi elçilər, nümayəndələr təyin edəcəklər. Bu arada Türkiyədən məlumdur bu. Keçmiş səfirdir, çox peşəkar və eyni zamanda bürokratdır. Sərdar Kılıç bu vəzifəyə təyin olunub, o danışıqları aparacaq. Ermənistan tərəfi də bununla razıdır. Çünki bugün eyni zamanda Paşinyan Nazirlər Kabinetində iclasında dedi ki, Türkiyə ilə əgər danışıqlar prosesi effektiv davam etsə, biz nəticələr əldə edə bilərik. Hətta bu bilirsiniz, bu Ordubad, Meğri, Horadiz dəmir yolu xətti təbii çəkiləcək. Bu bir Brüsseldə artıq razılaşdırıldı. Və bundan sonra deyir, Gorustan Qarsa da dəmir yolu xəttini uzatmaq olar, bu problemi də həll etmək olar. Pozitiv bir siqnallar var hər iki tərəfdə, həm Ermənistan, həm də Türkiyə tərəfindən. Charter reislərinin bərpa olunması, bu da kifayət qədər önəmlidir. Biz ümid edirik ki, Azərbaycandan bundan sonra Türkiyəyə azal siyasətində müəyyən dəyişikliklər edib daha ucuz uça biləcək. Yoxsa sizin də dediyiniz kimi məcbur olub gedib Zəngəzur yolundan gedib Ermənistandan Türkiyə ərazisini uçacaq və yaxud da gedəcək. Türkiyə-Ermənistan münasibətləri artıq müəyyən pozitiv siqnallar görmək olar. Hər iki tərəf də əslində maraqlıdır. Ermənistan da anlayır ki, böyük bir fürsət var. Çünki bilirsiniz, o zaman 1993-cü ildə aprelində Kəlbəzər işğal olunandan sonra Türkiyə Ermənistanla sərhədini bağladı. Orada Türkiyə-Ermənistan sərhədində o vaxt iki keçid məntəqəsi vardı. Hər ikisini bağladılar. O zamanın iki ölkə arasında diplomatik münasibətlər yoxdur. Halbuki Türkiyə-Ermənistanın dövlət müstəqilliyini, ərazi bütövlüyünü 91-ci ildə ilk tanıyan dövlətlərdən biri olub. İndi artıq tərəflər nəhayət, daha doğrusu Ermənistan tərəfi anladı ki, Paşinyan iqtidarı anladı ki, bu Köçəryan və Sarkisyanın apardığı Türkiyə ilə siyasi xəttdə artıq bir son qoymaq və iki tərəfli münasibətləri inkişaf etdirmək lazımdır. Və Çavuşoğlu, Türkiyənin Xarici İşlər Naziri dedi ki, bundan sonraki Ermənistanla aparılan danışıqlar proses Azərbaycanla koordinasiyalı şəkildə. Məsləhətləşmələr şəklində aparılacaq. Mən ümid edirəm ki, bu proses uğurla nəticələr, amma burada biraz da mənim bir şübhəm var, Rüfət bəy. Bu Rusiyanın bu məsələdə oynayacağı rol. Və mən düşünürəm ki, hər hansısa bir imza mərhələsinə, aşamasına gələ bilər tərəflər. Rusiya elə bir provokasiya edə bilər ki, bu proses tamamilə nəzarətdən çıxarılır. Marağı odur ki, Ermənistanla Türkiyə barışsın, diplomatik münasibətlər, siyasi münasibətlər, iqtisadi münasibətlər qursa da bu onun nəzarəti altında olsun. Elə bir imperialist dövlətdir ki bu. Dövlətlərin hətta nəinki Azərbaycanın Ermənistanı, hətta Türkiyə ilə Ermənistanın baş-başa öz problemlərini həll etməyə bu dövlət həzm edə bilmir, istəmir. Mənim bir şübhəm ondadır, bu olmamalıdır. Ona görə də bu da asılıdır. Çünki Türkiyə hər halda böyük bir dövlətdir. Özünün geopolitik, geostrateji maraqları var Cənubi Qafqazda. Özü də Ermənistanla münasibətlərin bərpa olunmasında, nəqliyyat strukturunun bərpa olunmasında maraqlıdır. Çünki biz 10 minlərlə erməni Türkiyədə yaşayır. Ermənilər də bunun fərqindədirlər. Bir də Türkiyə üçün bir ixras potensialdır Ermənistan eyni zamanda. Aydın. Kamal bəy, təşəkkürlər. Züriyə xanımı eşidək və Zührə Kərimov adlı bir izləyicimiz o qədər maraqlı və gülüş obyektinə çevrilən bir post yazı. Qoy onu mən oxuyayım, izləyicilər də bir pozitiv mesaj olsun. Xanım yazır ki, indi xanımdır ya xanım adı ilə yazır. Bir çoxları Türkiyə-İrəvan reisinin qiymətinin az olmasını qınayır. Ancaq düşünün ki, biz Ermənistanla münasibətləri düzəltmək üçün müəyyən güzəştlər etməyə məcburuq. Söhbət İrəvan-İstanbul reisindən gedir. Onun bizə nə dəxli var? Çox maraqlıdır. Yəni sabah Cahangir Əsgərov Bakı-İrəvan reisi açılsa, belə görünür ki, onda Bakı-İstanbuldan ucuz olacaq sizin məntiqinizdə. Züriyyə xanım, sizə eşidək, eyni sualla müraciət edirəm. Perspektivi necə görürsünüz? Türkiyənin özündə də bu dəqiqə çox ciddi problemlər var. Elə dəqiqələr öncə mən izlədim, 15.7, yəni dollar 15.7, Türkiyə tarixində belə ki olmuş son illərdə, hər halda. Türkiyə iqtisadiyyatında sürətlə problemlər var. Çox dərəcələrini endirdi Milli Mərkəzi Bank. Yenə də problemlər var. Bütün bunların fonunda biz yenə də Türkiyədən bir gözləntilərimiz var. Qarabağla bağlı Azərbaycanın hər halda siyasi qarantıdır Türkiyə. Bizim üçün güclü Türkiyə çox önəmlidir. Necə düşünürsünüz? Perspektivi necə görürsünüz? Türkiyə-İrəvan
münasibət, yəni Ankara-İrəvan münasibətlərinin yumşalması fonunda. Mən də düşünürəm ki, Türkiyənin müdaxiləsi ilə, yəni Türkiyənin bölgədə mövcudluğunun daha da möhkəmləndirilməsi ilə və Türkiyə-Ermənistan əlaqələrinin də yaranması fonunda, həmçinin Azərbaycan-Ermənistan əlaqələrinin yaranması fonunda bir növ bu həll prosesinə töhfələr vermək mümkündür. Çünki biz bu problemlərdən danışırıq və bu problemlərin hələ də qüvvədə qalmasının, yəni Paşinyanın mövqeyindən az öncə qeyd etdik ki, Paşinyan əslində Avropaya meyilli, Avro inteqrasiya meyillərinə üstünlük verən bir liderdir. Amma müəyyən qədər o elde edilsə suyu da üfürə-üfürə içməyə çalışır. Çünki bir də Rusiya amili var. Ermənistanın Rusiya qarşısında yəni vasal bir dövlətdir. Çünki bu da onun iqtisadi asıllığı ilə belə desək əlaqədardır. Elə bu faktorla bağlı mən düşünürəm ki, bu asıllığı biz aradan qaldırmağa çalışmalıyıq və Ermənistanın iqtisadi asıllığının Rusiyadan deyil, elə Azərbaycanın Türkiyədən olmasını təmin etmək lazımdır ki, görürsünüz, Ermənistan Rusiyadan iqtisadi asıllığından dolayı birini Rusiyanın da əlini sıxmağa məcbur olur və biz elə həmin manevrindən belə deyək, hansı ki, Koçaryan da bu məsələyə qarşı çıxaraq, yəni Ermənistanla Türkiyə arasında əlaqələrin bərpasını məhz o baxımdan qarşı çıxdığını ifadə edirdi ki, bu birbaşa olaraq Ermənistanın Türkiyədən asıllığına gətirib çıxaracaq. Elə bu manevr əslində düşünürəm ki, gerçəkləşdirməkdə fayda var. Yəni, Türkiyə ilə Ermənistan arasında əlaqələrin, həmçinin Azərbaycanla əlaqələrin, Türkiyə ilə sərhədlərin açılması, iqtisadi əlaqələrin, ticarət dövriyyəsinin artırılması və cəmiyyətə bu minvalla bir mesajın ötürülməsində düşünürəm ki, fayda var. Çünki o Ermənistan cəmiyyətində də bir suskun təbəqə var, belə desək. Hansı ki, o suskun təbəqə belə desək, radikal düşünən insanlar deyil, yəni radikal düşünən kəsim deyil və Ermənistanın həqiqətən də qurtuluşunu bu blokada vəziyyətində qalmaqdan çıxmasında görürlər və elə Paşinyanı hakimiyyətə gətirən də həmin suskun təbəqədir. Və düşünürəm ki, bu əlaqələrlə, müəyyən o əlaqələrə götürəcək mərhələdə də müəyyən addımların atılması ilə həmin təbəqəyə bir mesajlar ötürülmüş ola bilər, onların etimadı qazanılmış ola bilər, hansı ki, az öncə də qeyd ediyor Paşinyanın bir də elektoratını itirməmək məsələsi var ki, onu təmin etməyə çalışmaq lazımdır. Yəni, Paşinyan da öz elektoratını təmin edə bilsin, hakimiyyətdə qala bilsin. O baxımdan, yəni Türkiyənin burada həqiqətən də üzərinə düşən müəyyən missiyalar var ki, və bunun yolunda da artıq müəyyən addımlar atılır. Türkiyənin də artıq bölgədə aktivliyi, az öncə qeyd olunan məsələlər timsalında da qeyd olundu. Erdoğanla bir müddət öncə Putin arasında telefon danışığı olmuşdu və mən deyə bilərim ki, ilk dəfə idi ki, Erdoğan Rusiyanın, belə desək, bu vasitəçilik missiyasının yetərli olmadığını, yəni diplomatik, belə desək, sferada açıq şəkildə ifadəsini mən deyərdim ki, ilk dəfə biz şahid olduq. O baxımdan da bu özü də bir rüşeyim ola bilər, bir başlanğıc ola bilər ki, Türkiyə artıq özünün bölgədə kəskin şəkildə varlığının zamanı yetişdiyini Türkiyə anlayır. Və mən də düşünürəm ki, bu məsələlərin həll yolu necə ki, 30 il biz gah Rusiyadan, gah Qərbdən bir imdad aramağa çalışdıq, amma nəticəyə o yoluna hasil olduq ki, öz hərbi gücümüzü və Türkiyə ilə Azərbaycan qardaşlığını ortaya qoyaraq müəyyən nəticələrə hasil ola bildik və eyni yerdə qalan nəticələrin əldə olunması üçün mən düşünürəm ki, yenə də həmin qüvvələr o zamanı qazanmağa çalışacaq, amma biz zamanı itirmədən, yəni 30 il yenidən gözləmədən, yəni Azərbaycan-Türkiyə qardaşlığı timsalında bu məsələlərin həllinə rəvac verə bilərik. Çox təşəkkürlər Züriyə xanım. Bizim veriliş üçün ayrılan vaxt sona çatır. Son bir dəqiqəni də icazənizlə mən danışıram. Kəmal bəyə həm sizə təşəkkürümü bildirirəm. Ola bilsin ki, bəzi məqamları deyə bilmədik. Növbəti görüşlərimizdə yenə də həmin məqamları toplayacağıq. Əziz izləyicilər, biz bugün Brüssel görüşünün sonuçları haqqında danışdıq. O sonuçlar bizim üçün nə vəd edir? Əslində, verilişin əvvəlində dedim ki, görüş öncəsi, Brüssel görüşü öncəsi proqnozlar, bədbin proqnozlar idi, amma görüş nisbətən uğurlu keçdi. Bunu indi politologlar deyil, siyasi şərhçilər deyil. Biz də bunu çatdırmağa çalışdıq. Və burada mən izləyicilərin də mövqeyinə baxdım. Əksəriyyəti verilişə baxmadan mövqeyi bildirirlər. Sanki düymə basılır. Mən ondan yaranam ki, Azərbaycanda dünən Milli Məclisdə
media haqqında qanun qəbul olma verilib, yəni layihə şəklində. Birinci oxunuşda qəbul da olunub. Mən o media haqqında, qanun haqqında artıq həm 2-3 verilişimiz olub, həm özüm Türkiyə televiziyalarında bir jurnalist kimi danışmışam. Baxın, internet televiziyaları hədəfdədir. Bugün alternativ fikir söyləyən yalnız internet televiziyalarıdır. Ölkənin daxili auditoriyasında yoxdur. Kanallar faktiki olaraq yalnız tərif, mətiyyələrlə məşğuldurlar. Biz istəyirik ki, alternativ fikir olsun, insanlar düşünsün. Əgər düşünmək istəmirsinizsə, bu başqa məsələ. Amma mənim nigaransılığım bir də odur ki, sabah bizim kimi internet televiziyaları bağlansa, burada bu yazırlar, trolluq edirlər, o adamların çörək nizliyərlər, ağacı kəsiləcək. Ondan da nigaranam, əziz dəyicilər. Hər halda, keçmiş olsun, ümid edirəm ki, o qanun qəbul olmayacaq. Qaydıran mövzuya, çox təşəkkür edirəm verilişimizin qonaqlarına. Mən düşünürəm ki, Brüssel görüşünün mahiyyəti haqqında bugün izləyicilərimizə müəyyən məlumat verə bildik. İzləyicilərdən xahiş edirəm ki, efiri paylaşın, bəyənin ki, yəqin ki, sabaha qədər biz artıq kanalın üç olaraq 1 milyonu haqlayacağıq. Bu münasibətlə bütün izləyicilərimizi öncədən təbrik edirəm. Gününüz mübarək olsun və kanalın üç hər zaman sizin qarşınızda öz fərqli verilişlərilə, öz alternativ düşüncəni özündə ehtiva edən verilişlərilə hər zaman olacaq. Canlı yayımızı burada nöqtələyirik. Verilişimizin qonaqlarına da, izləyicilərimizə də böyük sayğı ilə bugünkü canlı bağlantımızın sonuna gəlib çatdıq. Sağ olun, sağla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi. Axşamınız xeyir. Gecəniz xeyir. Var olun.